Heydər Əliyev adına neft emalı zavodunda aparılan dövrü təmir işləri ilə əlaqədar bir çox qurğuların fəaliyyəti dayandırılacaq. Dövrü təmir işləri adətən bir ay və bir aydan biraz çox davam edə bilər. Ölkəmizdə benzin istehsal edən qurğular işləmədiyindən bu yanacağın idxalına müəyyən miqdarda ehtiyac yarana bilər. Buna görə də hökumət benzinin idxalı üçün daha əlverişli imkanlar yaradı. Bunu Xəzər Xəbərə müsahibəsində A92 markalı benzinin gömrük rüsumundan azad edilməsi ilə bağlı məsələni şərh edən SOKAR-ın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkili İdarəsinin rəis müavini İbrahim Əhmədov deyib. Onun sözlərinə görə Heydər Əliyev adına neft emalı zavodunda mütəmadi olaraq təmir və sazlama işləri aparılır. İldə bir dəfə olmaqla zavodun bir çox qurğularının fəaliyyəti müvəqqəti dayandırılır. Dövrü təmir işləri adətən bir ay və daha çox davam edə bilər. SOKAR rəsmisi bildirdi ki, ötən il dövrü təmir işləri bəzi optimallaşdırmaya görə aparılmadı. Bu il isə zavod artıq Avro 5 standartlarına cavab verən dizel yanacağının istehsalına başlamağa hazırlaşır. Bu baş verməmişdən əvvəl müvafiq qurğuların işə salınması üçün zavodun işi dayandırılmalıdır. Dövrü təmir və sazlama işləri də aparılmalıdır. İlin birinci yarısında bu işlər həyata keçiriləcək deyə İbrahim Əhmədov qeyd edib. İbrahim Əhmədov onu da bildirib ki, zavodda təmir işləri aparılmasına baxmayaraq dizelin idxalına adətən ehtiyac yaranmır. Qeyd edək ki, Nazirlər Kabinetinin təsdiq etdiyi dəyişikliyə görə Azərbaycana idxal edilən A92 və ya daha çox həmçinin A95-dən az oktan ədədi ilə avtomobil benzini gömrük rüsumundan azad edilib. Qeyd olunan benzin növləri üçün gömrük rüsumu 15%-dən 0%-ə endirilib. Nazirlər Kabinetinin digər qərarı ilə A92 markalı benzinin idxalı zamanı aksiz vergi dərəcəsi 1 ton üçün 200 manatdan 1 manata endirilib. Bu qərar 2022-ci il 1 fevral tarixindən tətbiq olunacaq və iyunun 1-nə dək qüvvədə qalacaq.